Salam olsun əziz millətimə, əziz xalqıma. Bu günləri buradan ölkə başçısı İlham Əliyevə səslənmək istəyirəm. Çünki müraciət etdimsə də dəfələrcə heç bir faydası yoxdur. Nəinki mənim, mənim kimi neçə şəhid ailələri, anaları səslənir, heç bir faydasını görmürük. Şəhid anaları döyülür polislər tərəfindən, icra hakimləri tərəfindən, qazilərimizin haqqı tapdalanır. Qazilərimiz hər gün intihar eləyir, millət etiraz eləyir və bunu ölkə başçısı İlham Əliyev görmür, görür. Amma, yəni, nətər deyirlər, görməməzlikdən gəlir. Görür hər şeyi, amma görməməzlikdən gəlir. Görəsən, niyə? Bu ölkə başçısı nədən ötürüdür? İlham Əliyev, sənin idarə etdiyin rejimə etiraz edirəm bir şəhid ailəsi olaraq. Sənin yanındakı quldurlara, nazirlərə, icra başçılarına, polislərinə, nə qədər ki idarə etdiyin sistemlər var, hamısına mən şəxsi adımdan etiraz edirəm və xalq deyir. Nə vaxta kimi bizi əzəcəksiniz? Bizim susqunluğumuzdan istifadə edib hər şeyin qiymətini qaldırırsınız yuxarı, amma hər şey qalxır, bir millət qalxmır ayağa. Sizdən qorxduğu üçün qalxmır, ha? Sizdən heç kimsə qorxmur. Sizin hakimiyyətinizdən heç kimsə qorxmur. Qorxsaydılar, 3.000, 4.000 şəhidimiz olmazdı. 15.000, 20.000 də qazimiz olmazdı. Və onların haqları bu dəqiqə ayaq altında sizin yönətdiyiniz rejim tərəfindən tapdalanmazdı. Nə vaxta qədər siz bu millətin canını boğazına yığacaqsınız? Nə istəyirsiniz biz xalqdan? Sizin üzünüzdən mən vətənimi tərk elədim. Mən şəhid ailəsi olaraq neçə şəhid vermişəm. Sizin üzünüzdən mən, bax sizin o pislik rejiminizin, mikrob rejiminizin üzündən, yönətdiyiniz rejimin üzündən mən öz vətənimi tərk eləmişəm. Gəlib burada xəstəyə baxıb, onun altın üstünü təmizləyib bir şəhid ailəsi çörək pulusunu qazansın deyə. Mənə şəhidlərə ev vermişdiniz. O evi darmadağın elədiniz. Raketləri saldınız Gəncədə. Dəfələrlə icra hakiminə müraciət elədim. Elə bir icra hakimləri seçib qoyursunuz ki, yəni elə bir özəlliklə millətə düşman olsun deyə qoyursunuz. Nədir biz xalqdan istədiyiniz nədir? Sustuğumuz üçün minib sizə başımıza bizim. Amma unutmayın ha bunu. İnsanın bir səbir yeri var. O səbir kasası daşanda o millət sizin hamınızı ayaq altına alacaq. Sovet hakimiyyətinin qarşısına, tankların, topların qarşısına çıxan millətik biz. Bunu unutma. Bizim Allahdan başqa heç kimsədən qorxumuz yoxdur. Bu qədər millətin üstünə gəlib, bu qədər milləti əyaqlatdırma o məmurların, o az gözlərə, o quldurlara, o insafsızlara. Bunların hamısında səbəbkarı sənsən, başda çünki sənsən İlham Əliyev. Sənin əmrin olmadan bir quş uça bilməz Azərbaycanda. Heç dedən xəbərin yoxdur sənin. Nə yaxşı səni söyəni, nə yaxşı səni təhqir eləyəni, iki saatin içində dünyanın o başından tapdıra bilirsən. Azərbaycanda bu qədər məmurlar, nazirlərin seçdiyin icra hakimləri, şəhid ailələrinə, qazi ailələrinə haqsızlıq eləyir. Bu qədər etirazlar var. Siz bunu görmürsünüz? Yoxsa görməməzlikdən gəlirsiniz? Hər şeyi görürsünüz, görməməzlik. Siz yaxşısınız, ətrafınız pisdir. Demək, siz də pissiniz ki, ətrafınız pisdir. Nə verirsiniz bu millət alamısınız? Mən nəyə görə vətənimdən didər gün düşməliyəm? Mənim evim başıma açdı. 440 manat mənə pul verdiniz. Mən o evə nə qədər pul döymüşəm. O evi remont eləmişəm. Borç xərc, o borcun xərcin üzündən. Mənim devlət var. Madəm devlət varsa şəhid ailələri, ondan qazilər niyə bu qədər pərişandır? Niyə bizim səsimizi eşitmirsiniz? Niyə kar olmuşsunuz? Niyə kör olmuşsunuz? Niyə? Səbəb nədir? Kimsiz? Allahsız siz? Nə Allahlıq eləyirsiniz? Sənin məmur balaların yesin, içsin, kev eləsin. Kasıbın balaları ölsün. Qazinin əli yox, əyağı yox. Gözü yox, siz ona üçüncü qrupa verirsiniz. Siz Allahdan qorxmursunuz heç. Sizə Allah nə günə qoyacaq bilmirsiniz. Bu xalq bir gün yığılacaq boğaza belə. Əyağın altına alıb sizi çıxınlayacaq. Yerlə yeksan eləyəcək sizi, bunu bil. Yapışıbsan o kreslodan, bıraxmısan. Dədənizin malı kimi. Hamınız, hamınıza aiddir bu söz. Allah sizin kimi başçını yox eləsin. Sizin ətrafınızdakıları yox eləsin. Bu qaziləri, bu şəhid ailələrin ki belə pərişan eləyirsiniz. Qurban olduğum Allah sizi yerlə yeksan eləsin.
Etiraz edirəm sənin rejiminə, sənin nazirlərinə, sənin icra hakimlərinə, sənin quldur millət vəkillərinə. Hamınıza bu xalq nifrət eləyir, etiraz eləyir. Əgər biraz mənliyiniz varsa, istefa verin, rədd olun gedin artıq. Rədd olun, qoyun bu millət otursun oturduğu yerdə. Millətin başını aşmadığınız oyun qalmadı. Allah sizin bəlanızı versin. İlham Əliyev, Allah sənin bəlanı versin.